Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İcra Hakimiyyətində yoxlama aparılır. Gəncə İcra Hakimiyyətində yoxlama aparılır. Ajans AZ-ın əldə etdiyi məlumata görə Hesablama Palatası İcra Hakimiyyətində nəzarət tədbiri həyata keçirir. Ajans AZ məsələ ilə bağlı Hesablamalar Palatasına sorğu ünvanladı. Sorğumuza cavab olaraq bildirildi ki, Azərbaycan Respublikası Hesablama Palatası tərəfindən 2025-ci ilin iş planına əsasən Gəncə şəhər İcra Hakimiyyətində nəzarət tədbiri həyata keçirilir. Hesablama Palatası haqqında Azərbaycan Respublikasının qanununun 22-ci maddəsinə uyğun olaraq audit prosesi hazırda davam edir. Nəzarət tədbirlərinin nəticələri barədə məlumatların təqdim edilməsi Hesablama Palatası haqqında Azərbaycan Respublikasının qanununun 37-ci maddəsinə uyğun olaraq tənzimlənir. Sorğumuza operativ cavab verdikləri üçün Hesablama Palatasına təşəkkür edirik.